xərçəng xəstəliyindən əziyyət çəkən aktrisa Tünzalə Əliyeva sosial şəbəkədəki paylaşımı ilə diqqət çəkib. Biqaz xəbər verir ki, koronavirus həyəcanı aktrisadan da yan keçməyib. O, həyat yoldaşı ilə fotosunu paylaşaraq, hər kəs son günlər stres keçirir və təlaş içindədir. Amma inşallah yaxşı olacaq, təlaşa ehtiyac yoxdur. Sadəcə gigiyena qaydalarına düzgün riayət edək və hər şey Allahın izni ilə yaxşı olacaq sözlərini qeyd edib.